YouTube kanalımıza abone olun. Suraxanı rayon polis idarəsinin əməkdaşları tərəfindən narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olan daha 48 nəfər saxlanılıb. Bu barədə Daxili İşlər Nazirliyi məlumat yayıb. Bildirilib ki, rayonun Hövsan, Qaraçuxur, Əmircan, Bülbülə, Yeni Suraxanı və Yeni Günəşli qəsəbələrində narkotik vasitələrin dövriyyəsi və satışı ilə məşğul olan 48 nəfər saxlanılıb. Həmin ərazilərdə narkotik vasitələrin qəbul edildiyi tiryəkxanalar müəyyən edilib. Belə ki, əməliyyat zamanı əvvəlcə rayon ərazisində narkotik vasitələrin satışı ilə məşğul olan Radik Mami ve Anar Cəbiyev saxlanılıblar.